Salam əziz izləyicilər. Ruffin Test Mərkəzinin təqdim elədiyi infobazanın bugünkü çıxışında sizlərə favoritin idman növünün ikinci əsas hərəkəti olan bench press haqqında sizlərə söhbət açacağam və bodybuilding-də elənmə texnikaları fərqlərindən sizlərə danışacağam. İlk növbədə onu deyim ki, bir çox həvəskarlar hərəkətə yanaşdıqda texnikanı səhv yerinə yetirirlər. Bu zaman taz hissəni qaldırırlar və ştanqanı tam olaraq salmırlar. Bu da sinədə, çiyində və beldə travmalara gətirib çıxardır. Favoriti qaydasında isə nisbətən gəli texnika ilə yerinə yetirilir bu hərəkət. Belə ki, ilk növbədə MUST dediyimiz hərəkəti yerinə yetiririk və amplitudanı, yəni məsafəni qısalmış kimi qısaldırıq yəni bu zaman. Hərəkəti ştanqayı saldıqda isə dirsəklər nisbətən özümüzə sıxaraq, yəni kürək əzələrimizə sıxaraq aşağı salınır və tricepsimizin və çiyinimiz ön əzələsinin köməyi ilə vasitəsilə qaldırıq bu ştanqanı və bu zaman daha çox kütləni qaldırmış kimi oluruq. Bodybuilding qaydasında isə bu hərəkət yerinə yetirdikdə ilk növbədə dirsəklərimiz yerə perpendikulyar vəziyyətdə olmalıdır. Kürək əzələmiz bir-birinə sıxılmalıdır. Nəyə görə? Çünki kürək əzələmiz bir-birinə sıxılmadıqda çiyin sustavımız hərəkət, yəni qabağa doğru gedir və hərəkətdə olur. Bu zaman çiyində müəyyən travmalar səbəb olur. Ona görə də kürək əzələmiz bir-birinə mütləq sıxılmalıdır. Ştanqa özümüzə doğru salındıqda sinə əzələmiz böyük nağışqanı götürür. Əziz izləyicilər, yeniliklər və kampaniyalar barəsində xəbərdar olmağınız üçün sosial şəbəkələrdə olan səhifələrimizi izləməyi unutmayın.